Hörmətli izləyicilərim, salam, xoş gördük sizi. Bugün may ayının 22-si 2024-cü ildir. Sizə necə ki demişdim, mən ardıcıl olaraq bu xiyarların vəziyyətini axıra qədər çəkəcəyəm. Ona görə də istəyirəm, onları sizə göstərim. Bu balqabaqdır, bu xiyar deyil. Bunu əvvəlcə toxum əkmişdik burada. Çünki mən əvvəlki videolarda göstərmişdim ki, toxumu ona görə əkirik ki, o torpağa örgəşsin, nə vaxt onun üçün əlverişli şərait olanda cücərə bilsin. Çünki hava çox dəyişkən keçir, bazardan və yaxud özümüz təşkil elədiyimiz o şitillər ki, yoxdur, becərdiyimiz şitillər onları əkirik, onlar təzə yerə adaptasiya ola bilmirlər və ona görə də ya küləkdənmi, ya çox istidənmi onlar yanıb sıradan çıxırlar. Ona görə də biz bu balqabağı burada əkmişdik, əvvəl burada əkmişdik, görürsünüz, bu böyüdür. Deməli, buradan bir-bir çıxartdıq, beləncə bu cür əkdik. İndi onlarda görürsünüz, xırdadılar, hələ sarılmalar da var. İnşallah gələcəkdə biz ona xidmət edib, onu becərəndən sonra onu göstərərəm sizə ki, onlarda inkişaf gedəcək. İndi bu adi, bu arada bu yeri saxlamışıq ona görə ki, həm balqabaq, həm də ki, xiyar bitkisi, tağlı bitki olduğu üçün, tağ atdığı üçün ona görə bu boş yeri saxlamışıq ki, onlar bir-birinə manisilik eləməsin. Bu bizim xiyar şitillərimizdir. Xiyar biz 4 sırada əkmişik. 1, 2, 3, 4 sıra əkmişik. Deməli, biz bu toxumları bazardan almışıq. Bazardan almışıq, deməli, gördüyünüz bu toxumlar ki, yoxdur. Bazarda ən baha toxum bunlar idi. Deməli, tikanlı toxumdur, göz şoraba üçün normaldır. Ona görə həm də ki, bu biri toxumlara nisbətən baha idi. Bunların bir paketi 50 qəpik olduğu halda, bunların bir paketi 1 manata idi. Amma adını bilmirəm ona görə ki, o adi şəffaf paketə salmışdılar, adı yazılmamışdı. Amma görünür, bu yaz aylarında havaların çox soyuq keçməsi bu sorta çox təsir eləyib, öz təsirini göstərir. İndi gələcəkdə də biz onu becərməyə çalışarıq və baxarıq, görək bunun nəticəsi necə olur. Amma bu qalan sortlar ki, yoxdur, bunlar yazılmış paketlərdə mən almışam. Bunlardan biri hibriddir, F1 hibrid sortudur. Bu sort əgər hansı əkəndə mən qarışdırmışam deyə bilmirəm. İndi gələcəkdə mən onu ayırd eləyə bilərik. Hansı sort tez əgər meyvə əmələ gətirirsə, deməli o həmin F1 hibrid sortudur. İkincisi balkon gözəlidir. İkinci, üçüncü də ki aprel sortudur. Yəni ona Rusiya deyirlər aprelskaya sort. Aprel sortu. İndi birdən də burada biz acı biberləri əkmişik, təzə əkmişik biberləri. Burada da ki, badımcanlar əkmişik, badımcan hələ təzədir. Amma onun gələcəkdə mən sizə göstərərəm, onların vəziyyəti necə olacaq. Bu da ki, bizim pomidorlarımızdır. Pomidorların əkilməsində bu il pomidorlar üçün çox əlverişli bir hava oldu. Necə oldu? Deməli, biz şitili gətirib əkən gündən sonra 3 gün dalbadal sərin hava keçdi. Deməli, havanın temperaturu aşağı düşdü, külək olmadı. Deməli, bunlar üçün çox əlverişli bir dövr oldu. Ona görə də bu pomidor şitillərin heç biri, deməli, yanıb zad eləmədi. Hamısı əməlli başdı. Onlar cücərməyə başladılar və inkişaf, şükür Allah, indi inkişaf eləyirlər. İndi keçək, mən bu sizin suallarınıza mən cavab verim. Mənə çoxlu suallar verirsiniz ki, biz gübrəni necə verək bitkilərə? Öz bitkilərimizə gübrə necə verəcək? Onu mən deyim ki, mən gübrə ümumiyyətlə çox meyilli deyiləm, deməli, kimyəvi gübrələrin istifadə eləməsinə. Amma yenə də deyirəm, normada gübrə verilirsə, deməli, bu
qanına uyğundur, insan orqanizminə də ziyan deyil. Əgər çox yaxşı olar ki, gübrələr meyvə əmələ gələnə qədər azot gübrəsini nəzərdə tuturam. Deməli, meyvələr əmələ gələnə qədər əgər azot gübrəsi verilsə, o daha yaxşı olar. İndi mən yenə də deyirəm, çox belə nə tərdiyim, mən iki fikir arasında qalmışam. Biri, insanların yarısı mənə yazır ki, niyə ki, sən təbliğ edirsən kimyəvi gübrələrin verilməsinə, halbuki mən az təbliğ edirəm, insanların yarısı da yazır ki, bəs necə deyərlər, bitkilərdə türkə çarar, bu gübrəsiz keçinmək olarmı? Ona görə də mən hər iki formanı sizə göstərirəm, amma onu yenə də deyirəm, mən özüm gübrə deməli çox az istifadə edirəm, amma sizə göstərirəm, halbuki mən indi həmişə də şərhlərdə yazıram ki, biz əgər gübrə veririksə, mütləq əvvəl tək gübrə deyil, bütün yemləmə nə varsa, deməli bitkiləri, xiyarıdır, pomidordur, badımcandır, ümumiyyətlə bunların hamısını biz əgər yemləndirirsə, mütləq əvvəl torpaq suvarılır, bu suvarılandan sonra verilir. İndi tutaq ki, burada bir dənə şitildir, tutaq ki, bir dənə şitildir, bu bir dənə şitili belə bir qob düzəldirik ki, bunu niyə düzəldirik? Ki, bunu niyə düzəldirik? Gübrə, deməli, o şitilin özünə dəyməsin. Bu cür səpirik norma. O norma budur. Bu gübrə dəymədi. Ondan sonra, indi bu qabın əvəzinə siz başqa qabı da götürə bilərsiniz. İndi bunu götürürük və salam. İndi tutaq ki, qabı yoxdur. İndi götürürük əllə, məsəl üçün, bunu məsəl bir qaba yerləşdirmək olmaz. Bunu götürürük kənardan, belə, kənardan. Kənardan ancaq mütləq və mütləq bitkiyə dəyməməlidir. Azot bitkiyə əgər dəyərsə, onu yandıra bilər. İndi bu kimyəvi, deməli, amonium nitrat, yəni silitrənin verilməsi qaydası idi. İndi mən nə edirəm? Bu gübrəni verəndən sonra bir yüngülvari olaraq bunu hər hansı bir vasitə ilə yüngülvari şumlayırıq ki, bu gübrə yerin, deməli, torpağın altında qalsın və azot uçmasın. Bu mütləq yüngülvari, mən bir əlli bunu belliyə bilmirəm deyən. Bu cür mütləq yüngülvari onu şumlasaq yaxşıdır. İndi, əziz izləyicilərim, indi mən sizə göstərmək istəyirəm. Bu sizə göstərdiyim bu bizim videolarımız var. Azotu əvəz eləyən Azotu əvəz eləyən qida, budur, siz onu baxa, deməli, bizim videomuza baxa bilərsiniz, azotu əvəz eləyən qida. Bu nədir? Adi bu quru peyindir, bu quru peyinin üstünə su tökmüşük, iki gün qalandan sonra biz buradan bir qab götürürük, bir qab, yəni bir litr tökürük, 10 litr, yəni bunun üzərinə, 10 litr, indi mən 1.50-yəm deyən, bunu tam sizə göstərə bilmirəm, götürürük. Ondan sonra bunu götürürük, bitkilərimizi suvarırıq. Bu cür bitkilərimizi suvarırıq. Özü də bunu da deyim sizə, mənim əziz izləyicilərim, bu suvarmanı, bu qidanı bütün bitkilərə, ağaclara, tərəvəzlərə, göyərtilərə, hər hansı bir bitkilərə, lap dekorativ bitkilərinə, güllərə, hər şeyə vermək olar, ancaq bir şərtlə ki, 1 litri, 10 litri suya qatıb bunu vermək olar. Özü də deyim ki, sizə təxminən bunu 5-6 dəfə də vegetasiya müddəti ərzində vermək mümkündür. Bu ikinci bir sizə göstərdiyim
Bu hala hazır değil. Bu ot gıcırmasıdır. Bu ot gıcırmasıdır. Bu hala hazır değil. Bunu da ben vitamin kimi öz ektiğim bitkilerime veririm. Ancak bunun bir menficatı var ki buna mutlak ya elcek giyilmeli işten de ümumiyyətlə elə olunmalıdır ki, bu ümumiyyətlə insan bədəninə dəyməsin, çünki çox belə xoşa gəlməyən bir üfunətiyi verir. Ona görə çalışın ki, buna əl dəyməsin. Bunu bu cür, bunu da ki, eyniylə nə bu peynir şirəsini də eyniylə bu ot qıcırmasında, ot qıcırması onu da deyim, onu o arada da bizim videomuz var. Pomidor üçün ən yaxşı qida. Videonun adı belədir. Pomidor üçün ən yaxşı qida. Kim maraqlanırsa baxa bilər. Bax, bu ot qıcırmasını da bütün vegetasiya dövründə hətta 7-8 dəfə də vermək mümkündür və vermək də olar. Sağ olun, gələn görüşlərə dək.